Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2 oktyabr 2025-ci il tarixdə saat 09:00-dan işlər başa çatana dək Sement Zavodu Ümumi, Sement Zavodu 2-ə və Səngəçal Ümumi ölçü qovşaqlarından, həmçinin orta təzyiqli qaz xətləri üzərində atıcı klapanın qaz tənzimləyicinin quraşdırılması, eləcə də yeni çəkilmiş qaz kəmərinin qaz təchizatı mənbəyinə birləşdirilməsi işləri ilə əlaqədar saat 10:00-dan işlər başa çatanadək qaz təchizatı dayandırılan müddət ərzində Qaradağ rayonunun Sahil, Ümid və Səngəçal qəsəbələrində yol evləri və bağ evləri adlanan yaşayış massivlərində, Sabunçu rayonunun Maştağı qəsəbəsində Heybətov, Nizami, Axund Mirzə Əbdülkərim, Sabir, Axund Mirzə Ələkbər, Axund Şeyx Hüseyn, Yəhya Musayev, Nəriman Nərimanov, Həzi Aslanov küçələrində Ləhic bağları, Savalan və Maştağa Nardaran adlanan yaşayış massivlərində, Yasamal rayonunun Qanlı Göl yaşayış massivində qaz təchizatında fasilə yaranacaq.